Təqaüd axtarmağı dayandırın. Boş yerə vaxtınızı itirməyə dəyməz. Bunu mən gecə öyrəndim. Müraciət etdiyim ən prestijli ölkələrdən tam təqaüdlü təhsillər qazandım, oxudum. İndi başa düşürəm ki, səhv eləmişəm. Amma sənin üçün bu videonu çəkirəm ki, sən səhv eləməyəsən. Nə qədər vaxtın varkən xəbərdar ol. Hər vaxtınız xeyir dostlar, mən Emin Vəlixanov. Təhsil, təcrübə, inkişaf mövzularında video görməyə istəyirsinizsə, kanala abunə olub videonu bəyənin və dostlarınızla paylaşın. Keçək mövzuya. Hər bir videonun mövzusu kimi bu videoda da çox vacib və sizin üçün lazımlıdır. Yadınızdan çıxmasın ki, kanala abunə olub videonu bəyənmək tam pulsuzdur. Məni artıq 5 ilə yaxındır izləyirsiniz, istər ingilis dili kanalımda, istər sosial media hesablarımda və son 2 ildə də bu kanalda videolar paylaşıram. Hər dəfə sizə məlumat verirəm ki, təqaüdlü təhsil qazanmaq üçün nələr etmək lazımdır, təhsil haqqı ödəmədən oxumaq filan, bu mövzularda video paylaşıram ki, öz keçdiyim yollardan sizlə bölüşüm. Ola bilər siz də xaricdə mənim kimi təqaüdlü təhsillə oxumaq istəsəniz, işinizə yarasın. Amma son vaxtlarda bir şey mənə aydın oldu ki, əslində mən səhv eləmişəm. 5 il əvvələ qayıtsaydım, özümə nələri deyərdim, nələri öyrədərdim deyə fikirləşəndə həqiqətən uzun-uzun özümlə danışmışam və bu səhvləri bir də təkrar eləməmək üçün özümə əməlli dərslər vermişəm. Bax, niyə görə sənə təqaüdlü təhsil lazımdır? Gəl ilk ondan başlayaq. Çox adam indi fikirləşəcək ki, çünki təhsil haqqı verir, üstəlik yaşayış xərcləri falan çox eləyir, ona görə təqaüdlü təhsil lazımdır. Cool, razıyam. Əlindəki telefonun qiyməti, evdəki çox güclü məqsədlər üçün istifadə eləmədiyin halda aldığın laptop, geyimlərin hər biri sənin bir illik təhsil haqqının dəyərindədir. Sən isə xaricdə təhsil haqqı ödəyərək oxumaq istəmirsən və tutaq ki, 3-4 min ödəniş edib oxumaq səni çəkindirir və düşündürür. Bu bilirsən nəyə oxşayır? Sual verirəm ki, şəxsi inkişafın üçün 300 manat verib 5 dənə kitab alarsan, fikirləşirsən ki, yox, nəyirəm o qədər pul verim, bahadır, çox ehtiyacım olsa, bəlkə də hə. Amma desəm ki, əlimdə iPhone 14 Pro Max var və qiyməti 600 manatdır çox ucuzuna. Sən o saat dost tanışa, evdəkilərə yığıb pul cəlməyə çalışarsan ki, tək bu telefonu alasan. Çünki ucuzda axı heç yerdə bu qiymətə verilmir. Məsələ də onda başlayır ki, insan özünə inkişaf etmək üçün yatırım etməyə uzun-uzun düşünüb yollar axtarır ki, tək az pulla necə bu işi həll eləsin. Amma söhbət telefondan, bahalı markadan gedirsə, heç düşünmədən onu əldə etməyə çalışır. Bu ilk fundamental fikrimi deyim, dəyərmi deyim, indi özünüz ad verin. Daha sonra, mən nəyə görə təqaüdlü təhsilin artıq əksinə çıxmağa çalışıram? Əksinə çıxmağa çalışıram deməyək, sadəcə seçim olaraq onu seçmərəm. Misal göstərirəm sizə indi, daha aydın olacaq. Ətrafımda dostlarım var ki, biri İqtisad Universitetində pullu da oxuyur, digəri isə ACİDə ya Xarici Dillər Universitetində təqaüdlə. Amma bu iki tələbənin davranışları, yaşayış tərzinə baxsan, görərsən ki, təhsil haqqı ödəyən tələbə, təqaüd alan tələbədən daha yüksək normalarda davam edir. Yəqin ki, gözünün qabağına həmin o tələbələr gəldi. Ya da başqa bir dostum var ki, ancaq kupon yığır. Hər dəfə sənə gəlir, deyir ki, filan mağazada bu kodun endirim var, filan konsertə ucuz bilet tapıb. Yəni, nə vaxt danışırsan, əlində kuponla, endirim kodları ilə, ədəbə ilə gəzir. Həmin adamın həqiqətən beyni artıq xırda şeylərə fokuslanıb. Necə endirim almaq olar, necə pulsuz bir yerlərə getmək olar, ancaq onları axtarır. İndi sözümü nəyə gətirirəm deyim. Mən Litvada, Kanada oxuduğum universitetlərin, Maltada olduğum internshiplər, İngiltərədən dəvət aldığım hər bir konfransların hamısını pulsuz eləmişəm. Köməyi olub mənə? Bəli, köməyi olub təhsil tərəfdən. Amma biznes bazarlıqları, risk, financial management tərəfdən xeyr. Heç bir xeyri olmayıb, əksinə məni geri salıb. Hətta məsuliyyət və gələcək həyat barədə də deyərdim ki, çətinliklər yaradıb. İndi izah eləyəcəm niyə? Və sənin ətrafındakı dostların da misalı bundan üst-üstə düşəcək. Diqqətindən qulağa, sənin bu izahın sonunda verəcəyin cavabı mən indi bilirəm. Və ona da cavab hazırlamışam, səbirli ol. Bax, iki tələbədən biri təhsil haqqı ödəmir, təqaüdlə yaşayır, digəri isə təhsil haqqı ödəyir və yaşayışını da özü qarşılamalıdır. Birinci tələbə çox rahatdır, fikirləşir ki, hər ay təqaüdü gəlir, bu da oturub bütün günü dərslə məşğuldur. Ya da gəzir, dostları ilə görüşür, nə bilim, kinoya falan gedir, bilir ki, məsələn, 1000 dollar ay sonunda təqaüd gələcək və özünü ona çərçivələyir. Getdiyi hər bir yer, aldığı hər bir ərzaq, geyim, hər nə olur olsun, aylıq 1000 dolları keçməməlidir. Və bu onun üçün sərhəd olur. Artırmağı düşünmür. Fikirləşdiyi bir tək odur ki, bu 1000 dollar təqaüd nə azalmasın, nə də tam kəsilməsin. Qorxudur özünü. Ancaq bunun üçün çalışır. Amma o ikinci tələbə nəyiniyir? Fikirləşir ki, bu semestr 2000 dollar təhsil haqqı verməlidir, yaşayışına aylıq 500-600 xərci çıxır və ancaq cibdən yeməklə ən çox 4-5 ay davam gətirə bilər.
axtarır gecə gündüz, həm dərslərini oxuyur ki, yarıda qalmasın. Çünki xaricə çıxıb həmin ölkədə qalmağına səbəb bu təhsildir. Hazırda ona görə axsatmır. Həm də işləyir, iş axtarır, əlavə də ikinci iş kimi internetdə freelance işlər baxır ki, həyatda qalsın. Bax, mübarizə budur. İndi sən deyə bilərsən ki, hansı tələbənin iş mühitində gələcək karyerada irəliləyişi daha çox olacaq? Təbii ki, bu ikinci tələbə. Çünki onun artıq həyata baxışı daha yetişkindir. Mature life deyirik buna. Həmin tələbə bu işlədiyi iş yerlərində də özünü yaxşı tanıtsa, gələcəkdə iş yoldaşları ilə də yaxşı işlər görəcək. Ən azından onun iş mühitindən dostları var və iş yerində necə davranmaq lazım olduğunu, idarə etməyi öyrənir. Yəni, bu sosial və professional həyata atılıb artıq. Bütün biznesmenlərdən eşitdiyimiz bir cümlə var ki, öz işini qurmaq istəyirsənsə, mütləq əvvəlcə kiminsünsə işləməlisən ki, təcrübə yığasan. Səhvləri, düzləri kənardan daha aydın görəsən. İndi bayağı dediyim cümlə var, sonda bir cavab deyəcəksən, mənim də ona cavabım var. Fikirləşirsən ki, heç də həmişə belə deyil. Əksinə tənbəllərdə var ki, nə işləyir, nə bir iş görür, ancaq ailəsindən pul göndərməsələr yaşaya bilməz. Dostum, əvvəla bunu bil ki, istisnalar nümunə deyil. Yenə deyirəm, istisnalar nümunə deyil. Bir də mühit çox vacibdir. Sənin 18 yaşdan sonra evdən pul istəməyin sənə ayıb kimi gəlməlidir. Hazırda bütün ölkələrdə ancaq mübarizə mühiti var. Hamı qarışqa kimi çalışır ki, həyatda qalmağa, özünü tapmağa və daha sonra inkişaf edib uğurlu olmağa yolları tapsın. Məndə də belə olub, bir müddət ancaq təqaüdlə yaşamışam və fikirləşmişəm ki, onsuz da oxuyuram bildiyim şeylərdir. Ay sonunda da təqaüd gələcək, ev pulu verəcəm, ərzaq pulu bu qədər, yol pulu bu qədər və salam. İş görmək, əlavə qazanc əldə eləmək lazımdır. Yəni, bir növ tənbəlləşdirir. Ona görə də bu dediklərimi düzgün düşünün. Özünüzə yatırım etməkdən çəkinməyin. Xaricə çıxmaq lazımdırsa, təqaüdlə alınmırsa, təhsil haqqı ödəməklə qəbul ol, çıx gəl. Özündə görəcəksən ki, işləyib qazanıb hər bir şəraiti yaradıb, digər tələbələrdən daha üstün olacaqsan. Unutma ki, pul qazanmaq bacarıq və disiplin tələb edir. Tənbəllik bir yerə aparmır. Bu videoda mən özümün başıma gələni deyirəm sizə, sırf bunu eləsən elə olacaq, belə olacaq demirəm. Amma 5 il əvvələ qayıtsaydım, 2 il təqaüdlü təhsili gözləyib, həmin vaxtı da istəmədiyim işlərdə işləyib, vaxt öldürməzdim. Əksinə, özümü challenge edib, tez başlamağım mənə indiki düşüncəmə daha uyğun gəlir. Hə, bunu əvvəl bilmirdim, amma əsas odur ki, indi bilirəm. Pis o hal da olardı ki, indi də bunu bilməzdim və sizin kimi gözəl dostlarla paylaşmazdım. Bu sənin seçimindir. İstər təqaüdlü təhsillə xaricə çıxmağı düşün, istərsə də təqaüdsüz. Hər iki halda sənin üçün yaratdığım ödənişli xaricə təhsil mentorluq proqramını ala bilərsən. Özünə yatırım etməkdən heç vaxt qorxma. Video xoşuna gəldisə bəyən, dostlarınla paylaş və əminəm ki, özündə inkişafın necə getdiyini biləsən deyə bu videoya təkrar yenə də baxacaqsan. Uğurlar, növbəti videoda görüşənədək. I'm gonna go get it.